Bismillahirrahmanirrahim. İmam Əli əleyhissalam buyurur: Quran əmr edən və çəkindirəndir, dinməz və natiqdir. Allahın bəndələrinə olan dəlil və sübutudur. Allah bəndələrindən ona əməl etmək barədə söz alıb və onları Quranın girovunda qoyub. Allahın nurunu kamilləşdirib və öz dinini onun vasitəsilə kəmala çatdırıb. Öz Peyğəmbərinin canını o vaxt aldı ki, o Quranın hidayət və qurtuluşa səbəb olan hökmlərini xalqa çatdırmışdı. Buna görə də Allahın əzəmət və böyüklüyünü, öz böyüklüyünü zikr etdiyi kimi yad edin. Allah öz dininin heç bir hökmünü sizdən gizli saxlamayıb və bəyənilən və bəyənilməyən heç bir şeyi Quranda onun üçün aşkar nişanə və möhkəm ayə buyurmadan tərk etməyib ki, ondan saxlasın və digərini əmr etsin. Onun razılığı və istəyi, eləcə də qəzəb və qadağası keçmişdə və indi birdir. Bilin ki, Allah heç vaxt keçmişlərinizə qəzəbləndiyi şeyə razılıq verməyəcəkdir və keçmişlərinizə razılıq verdiyi şeyə görə heç vaxt sizə qəzəblənməyəcəkdir. Siz aşkar yolda addım atırsınız və sizdən əvvəl olan böyüklərin sözlərini deyirsiniz. Allah sizin dünya ehtiyacınızı həll edib və sizi şükür və həmd etməyə həvəsləndirib və sizə öz dillərinizlə onu yada salmağı vacib edib.